Hörmətli televiziya izləyiciləri, hörmətli dostlar, hamınızı salamlayıram. Gördüyünüz kimi bax, bu ərazi Məşdağıdə yerləşən ruhu əsas dispanseridir. Bura daxil olarkən çox maraqlı bir hadisə ilə qarşılaşdım. Hal-hazırda bu yaxınlaşdıqca sizə həmin mənzərəni göstərəcəm. Deməli, nə baş verir? Burada deməli, müalicə alan xəstələri ibtidai o icma quruluşları öncələr var idi. Qul əməyindən istifadə, yəni qul kimi istifadə edirlər, istismar edirlər və işlədirlər. İndi hal-hazırda bax yaxınlaşıram mən, haradasa bir 5-10 saniyədən sonra həmin kadrları sizə göstərəcəm. Burada nəsə bir ya yeni bir korpus mu tikilir, ya nəsə bir şey tikilir, yəni xəstəxana tikilir, ya müalicə mərkəzi tikilir, bilmirəm. Həmin müalicə mərkəzində deməli həmin müalicə mərkəzini tikilməsi üçün burada xəstə kimi müalicə olunan xəstələrdən qul əməyi kimi istifadə edirlər. Bax, buradakı işlədirlər buradakı xəstələri. Bax, bu qoca kişini görürsünüz yəqin ki, o da deməli, burada müalicəli xəstələrdən biridir. Ona qum daşıtdırırlar. Bax, fikir verirsiniz. Bunların hamısı, bax, qadınlar da var işlərində. Çox maraqlı mənzərədir. Xəstələrdən istifadə edirlər. Amma deməli, müalicə mərkəzinin özündəki həkimlərdir, gəlir işlərini görüb, bax görürsünüz, qəşək bəzəri bilər formada çıxıb gedirlər. Ancaq burada isə deməli, xəstələri istismar edirlər, işlədirlər, qul əməyi kimi istismar edirlər. İndi Səhiyyə Nazirliyi, deyirəm, bura Səhiyyə Nazirliyinə bağlı bir mərkəzdir. Onlar hara baxır, nə iş görürlər, biz buna başa düşə bilmirik. Və posta yaxınlaşırıq, yəni telefonumuza baxacaq, ona görə də söndürürük. Məsələ bax budur. Aidiyyət orqanlarından xahiş edirik ki, bu məsələni araşdırsınlar, çünki qüzur ola bilməz. Xəstələr bura müalicə olmaq üçün gəlirlər, istismar olmaq üçün yox. Bu əslində bir cinayətdir, əslində qalsa bura baxır, nə iş görürlər, biz bunu başa düşə bilmirik. Və posta yaxınlaşırıq, yəqin telefonumuza baxacaq, ona görə də söndürürük. Məsələ bax budur. Aidiyyət orqanlarından Aidiyyət orqanlarından xahiş edirik ki, bu məsələni araşdırsınlar, çünki qüzur ola bilməz. Xəstələr bura müalicə olmaq üçün gəlirlər, istismar olmaq üçün yox. Bu əslində bir cinayətdir, əslində qalsa.